Asan Könüllüləri Qarabağ İncilər layihəsini təqdim edib. Asan Könüllüləri Təşkilatı və Azərbaycan Gənclər Fondunun birgə əməkdaşlığı ilə Qarabağ İncilər layihəsi həyata keçirilir. Layihənin əsas məqsədi Qarabağın qədim tarixi abidələri, memarlığı haqqında marifləndirmə, Qarabağ həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasına vasitəçi olmaqdır. Layihənin əsas təbliğatı Asan Könüllüləri Təşkilatının sosial şəbəkələrdəki rəsmi hesablarında həyata keçirilib. İlk növbədə layihə haqqında xüsusi posterlər vasitəsilə geniş məlumat paylaşılıb. Sonra mütəmadi olaraq müəyyən qrafika əsasən video çərxlər paylaşılıb. Layihə çərçivəsində bu günə qədər Azərbaycan dili və 4 xarici dildə hazırlanmış Qarabağın 10 əsrarəngiz rayonunun, Qarabağın Muğam Ocağı Ağdam, Qarabağın İbadətgahı Füzuli, Qarabağın Qızıl Sərvəti Kəlbəcər, Qaçaq Nəbinin Yadigarı Qubadlı, Könüllülərin Körpüsü Cəbrail, İlk İnsan Yurdu Xocavənd, Ruhumuzun Qanadı Laçın, Başı Çinardan Uza Zəngilan, Tarixin Qanlı Səhvələrinin Şahidi Xocalı, Qarabağ Xanlarının Məskəni Xankəndi, ərazilərində yerləşən qədim tarixi memarlıq abidələri haqqında video çərxlər paylaşılıb.